Öpüm keşisin deyiminin doğru olduğunu bilirdinizmi? Bu haqda Türkiyənin tanınmış diyetoloqu Büşra Çalışqan öz sosial şəbəkə səhifəsində danışıb. O qeyd edib ki, bir insanı öpdüyünüz zaman xoşbəxtlik hormonu olan endorfin ifraz olunur. Antidepresan xüsusiyyətlərə malik olan bu hormon kalori yandırır, qırışları azaldır və əzələləri məşq edir. Bundan əlavə immunitetimizi gücləndirir və ağ qan hüceyrələrinin sərbəst ifraz olunmasını sürətləndirir. Sonda diyetoloq maraqlı məsləhət verib. O deyib ki, gün ərzində bir-birinizi öpməyi unutmayın.